Azərbaycanda dəhşətli hadisə, içi dolu avtobus qəza etdi. Xivisayda, xəbərə keçməzdən əvvəl kanalımıza abunə olub like etməyi unutmayın. Goranboyda fəhlələri daşıyan mikroavtobus aşıb, çox sayda xəsarət alanlar var. Pravda azı məlumatına görə hadisə Qaramsalı kəndində qeydə alınıb. Fəhlələri daşıyan Mercedes markalı mikroavtobus idarə etmədən çıxaraq aşması nəticəsində 15 nəfərə yaxın sərnişin müxtəlif xəsarətlər alıb. Yaralılar xəstəxanaya yerləşdirilib. Onların şəxsiyyətləri dəqiqləşdirilir. Faktla bağlı araşdırmalara başlanılıb. Bakıda intihar hadisəsi olub. Pravda az xəbər verir ki, hadisə Xəzər rayonu Şüvəlan qəsəbəsi Səməd Vurğun küçəsində qeydə alınıb. Burada yaşayan Kübra Əliyeva evdə özünü asaraq həyatına son qoyub. Onun hansı səbəbdən intihar etdiyi hələlik bilinmir. Faktla bağlı Xəzər rayon prokurorluğunda araşdırma aparılır. Qeyd edək ki, Kübra Əliyevanın Xəzər rayon polis idarəsinin əməkdaşı, polis zabiti Həsən Əliyevin həyat yoldaşı olduğu iddia edilir.